başka bir icra başçısı hakkında bir informasiya yayılıbdır. Faaliyeti yoxlanılır, işten sarılabilir. Bərdə rayon icra hakimiyyətinin başçısı Vidadi İsayevin faaliyeti yoxlanılır. 2011-ci ildən Bərdənin icra başçısı vəzifəsində çalışan Vidadi İsayevdən ciddi narazılıqların olması artık onun da kariyerasının sonunu yaxınlaşdırıb. Qaynar info yayıb bunu. Bildirilir ki, yoxlamalar bir müddət əvvəl başlayıb. Bundan başqa Vidadi İsayevdən edilən şikayətlərlə bağlı araşdırmalar aparıldığı bildirilir. Vidadi İsayev ən çox narazılıq edən icra başçılarından hesab edilir. Antikorrusiya çərçivəsində icra başçılarının həbsi başlayanda onun da adı gündəmə gətirmişdi. Hətta bir neçə dəfə həbs ediləcəyi barədə məlumatlar da yayılıb. Qeyd edək ki, 18 aprel 1959-cu ildə Ermənistan SSR-nin Əzizbayov rayonunun Artavan kəndində anadan olan Vidadi İsayev 2004-2005-ci illərdə Yevlax şəhər icra hakimiyyəti başçısının təhsil, səhiyyə və mədəniyyət üzrə müavini 2005-2011-ci illərdə Tərtər rayon icra hakimiyyətinin başçısı olub. Prezidentin 3 mart 2011-ci il tarixi sərəncamı ilə Bərdə rayon icra hakimiyyətinin başçısı təyin edilir. Baxın, 2011, indi də 2023. Bu qədər də icra başçısı işləmək olar. Bax, ona görə də Azərbaycanda hər kəs o vəzifəni elə bil ki, dədəsinin bir torpağıdır, dədəsinin bağıdır. 11 ildə icra başçısı işləyir. 11 il, 15 il. Düzdür, var, yəni elə bir icra hakimləri var ki, uzun müddətlidir. Təcrübələri var. Yəni, əsas da önəm təcrübədir. Bir rayonda bu qədər vəzifədə olmaq.